2 haftalık fasladan sonra yeniden karşınızdayım. Qarabağ-Braqa oyunu haqqında çektiğimiz vlog sayağı videoya maraq böyük oldu. Mən də qərarı aldım ki Leverkusen'la oyunumuzu da videoya çekeyim. Bunun için gelmişik Tofiq Bəhrəmov adına Respublika stadionuna. Bu arada Leverkusen azarkeşlerini de sizlere göstereyim. Oyunun başlamağı için artık her şey hazırdır. Futbolcular da yavaş yavaş meydana daxil olurlar. Ve Avropa Ligasının o mükemmel himni seslendirilir. Ümid edək ki maraqlı bir oyun, maraqlı bir video bizi gözləyir. Hakim işarəsini verdi və futbolcularımız oyuna başlayır. İlk isə 2-0 hesabı ilə yekunlaşdı. Necə də gözəl, qürur verici görüntülər izləyirik. Qarabağımız Leverkusen, hansı ki Almanya Ligasının lideri, 34 oyundur məğlub olmayan bir komandaya qarşı 2-0 hesabı ilə üstünlük qurmaq. Necə də gözəl görünür. İlk hissədə üstün tərəf biz olsaq da, ikinci hissə rəqibin lehinə dəyişdi. İlk dəqiqələrdən itibarən Leverkusenin hücumlarını görə bilərik. Xüsusən də ilk hissədə oyuna daxil olan Granit Xhaka, Florian Wirtz, Frimpong kimi əsas oyuncular oyunun demək olar ki taleyini dəyişdi. Thank you.
da Wirtz. Maç başa çatdı 2-2. Təəssüf ki 2-0 üstünlük qurduğumuz hesabı qoruyub saxlaya bilmədik. Ancaq unutmayaq ki rəqibimiz Almanya nəhəngi özünün ən qüdrətli dövrlərindən birini yaşayan Bayer Leverkusen klubu idi və belə bir komandaya qarşı belə bir nəticəni göstərmək, belə bir oyun göstərmək təqdirə layiq bir işdi. Bizə də ancaq Qarabağa belə bir oyunu göstərdiyinə görə, belə bir tarixi hadisənin yazılmasında bizi də şahid etdiyinə görə təşəkkür etmək düşər. Mən də sizlərə təşəkkür edirəm. Videonun sona qədər izlədiniz. Video xoşunuza gəldisə, like atmağı unutmayın. Kanala abunə olaraq bizə dəstək ola bilərsiniz. Fikirlərinizi də kommentlərdə gözləyirəm. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənə dək. Özünüzə yaxşı baxın.